Cəlilabad rayonuna güclü küləklə müşahidə olunan dolu düşüb. Saat 19:05 dəqiqəsində başlayan təbii fəlakət 10 minlik elektrik ötürücüsünün sıradan çıxmasına səbəb olub. Bir neçə saatlik fasilədən sonra rayonun əksər hissəsində elektrik enerjisinin təminatı bərpa edilib. Karkazlara ziyan vurub, əyib, kronkanı cırıb, çələk, yağış dəyib. Göytəpədə də gördüyünüz kimi yağış yoxdur, ışıq yoxdur bütün ərazidə. Ağ yolların da vəziyyəti görürsünə vəziyyətdədir. Göytəpədən bura 6 kilometr yoldur, 35 dənə ağac aşıb yola. Güclü külək həm Dəllət Astara magistralının Cəlilabad rayonundan keçən hissəsində yol qırağında 50-yə də ağacın aşmasına və yolun bağlanmasına səbəb olub. Rayon Fövqəladə Hallar Komissiyasından verilən məlumata görə təxminən 2 saat sonra yolun təmizlənməsinə nail olunub. Külək də beləncək, küləyin fəsadı, bu da ağaclar hamısı uzanıb yola. Bərbad günündə gediş-gəliş yox idi. Birdən belə yollar bağlandı. Yəni ani amma mən yoldaydım Al-Azizdə həmin vaxtı. Heç bir yer görmədim. Duman bastırdı bəli. Yağış biyəndən, külək biyəndən. Biləsuvar rayonunda güclü yağış leysana səbəb olub, bəzi ərazilərdə dolu düşüb. Təbiət hadisəsi nəticəsində şəhər mərkəzində və bəzi kəndlərdə elektrik enerjisinin verilişində fasilələr yaranıb.